Salam. Bu gün mən sizə qardaşına xəyanət edən, daha dəqiq desək, qardaşının arvadeylə cinsi əlaqədə olan məmurdan danışacağam. Bəli, söhbət Azərbaycan Respublikası Milli Məclisinin vitse spikeri Adil Əliyevdən gedir. Necə olub? Nə tər olub? Yaxı qonaq otur. Adil Əliyev, sən elə oğruş şərəfsizsən ki, sən qardaşın Məhərrəm Əliyevin Arvadını milyonerlər məhəlləsindəki villana aparıb orada nanayla yana eləmsən. Sən elə şərəfsizsən. Sənlə uğraşsan. Hələ faktlar gəlir bundan sonra sənin haqqında Adil Əliyev. Sən elə uğraşsan, öz qardaşının arvadınla yatan uğraşsan. Siz hakimiyyətdə oturanlar belə bir uğraşsınız. Adil Əliyev, yerə gəlmişsən. Sənə sürprizlər gözləyir. Sənin yaxın zamanda Avropana, Avropaya girişinə qadağa qoyulacaq. Artıq Məhəmmət, mən bloqerlər başlamışıq bununla bağlı işə. Bəs bilmirdinmi, ay oğraş şərəfsiz? Bəs bilmirdinmi mə, Məhəmməd Mirzənin ailəsinin şəxsi fərqləşinini paylaşıb Məhəmmədi təhdid eləyəndə ay ay donuzun spermasının əmələ gələn adil eləyib. Bəs bilmirdinmi sənin başna nə oynalar gətirəcəyik biz? Sənin o sənin məhərrəmlə sənin arvadının qulağından tutub eləyəndə onu da biləcəksən. Ay şərəfsiz oğraş. Deyəm vətənlər, tanıyın bu şərəfsiz. Adil Əliyev ilə oğraş şərəfsizdir. Öz qardaşının arvadı ilə yatan binamız şərəfsizdir bu. Bax belə bir oğraşdı və bu oğraşları biz tanttırmalıyıq. Görün bizim hakimiyyəti kimlər idarə eləyir? Arvadının başını tutanlar, şərəfsizlər, binamızlar ölkəni idarə eləyir. Adil Əliyev dedim kimi sənə dibazollar gəlir, elə dibazollar. Sənin cütün var gəl Avropaya görüm girə biləcəksən mə. Yerə gəlmişsən Adil Əliyev, sənin adamlarını da burada həbs edirlər. Adil Əliyev, qanın qaradır. Hə? Adamlarınızı burada artıq həbs edirlər. Səni iti qoğan kimi qoğacaq. Sən Avropaya girə bilməyəcək. Səni İlham Əliyev, onun o fayşarı vadı Mehribanı ölkədən iti qoğan kimi qoğacaq. Siz şərəfsizlərsiniz, Adil Əliyev. Sənin dalını dağdacayək gözdə. Sənin dalını dağdacayək.